Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Linebet dünya üzrə ən yaxşı idman məcunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100%-lik bonus əldə edir. Nəhayət ki, bugün çoxdan gözlənilən qərar verildi. Boz kardinal Ramiz Mehdiyevin yerinə Prezident Administrasiyasına yeni gənc rəhbər təyin edildi. Prezident İlham Əliyev, Samir Nuriyevin Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının rəhbəri təyin edilməsi haqda sərəncam imzalayıb. Sərəncamla Samir Rafiqoğlu Nuriyev Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının rəhbəri təyin edilib. Prezidentin digər sərəncamı ilə Samir Nuriyev Azərbaycan Respublikasının Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri vəzifəsindən azad edilib. Prezident Administrasiyasına yeni təyin edilmiş Samir Nuriyev kimdir? Administrasiyanın rəhbəri olmamışdan öncə hansı vəzifələrdə çalışıb ətraflı sujetdə? Prezident İlham Əliyev Samir Nuriyevi Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının rəhbəri vəzifəsinə təyin edib. Samir Nuriyev 9 mart 1975-ci il tarixində Bakı şəhərində anadan olub, evli və iki uşaq atasıdır. O, 1991-ci ildə Azərbaycan Texniki Universitetinə daxil olaraq 1996-cı ildə həmin universitetin mühəndis biznesi və menecment fakültəsini mühəndis-iqtisadçı ixtisası üzrə fərqlənmə diplomu ilə bitirib. 2003-2005-ci illərdə təhsilini ABŞ-ın Duke Universitetində davam etdirərək beynəlxalq inkişaf siyasəti üzrə magistr dərəcəsini əldə edib. 1996-2003-cü illərdə Samir Nuriyev müxtəlif özəl şirkətlərdə və beynəlxalq təşkilatlarda iqtisadçı, marketinq üzrə menecer və layihə koordinatoru vəzifələrində çalışıb. O cümlədən 2000-2001-ci illərdə BMT İnkişaf Proqramının Azərbaycan ofisində biznes məsləhətçi vəzifəsində çalışıb. 2006-cı ildə o Azərbaycan Respublikası İqtisadi İnkişaf Nazirliyində sahibkarlığın inkişafı departamentinin direktoru vəzifəsinə təyin edilib. Azərbaycan Respublikası Prezidentinin müvafiq sərəncamlarına əsasən Samir Nuriyev 2009-cu ildə Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin rəis mavini, 2013-cü ildə isə həmin idarənin rəisi vəzifəsinə təyin edilib. Ölkə başçısının 12 aprel 2016-cı il tarixli müvafiq sərəncamı ilə Azərbaycan Respublikasının Prezidenti yanında Mənzil İnşaatı Dövlət Agentliyinin direktoru vəzifəsinə təyin olunub. Azərbaycan Respublikası Prezidentinin 14 fevral 2018-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyinin İdarə Heyətinin sədri təyin edilib. Azərbaycan Respublikası Prezidentinin 21 aprel 2018-ci il tarixli sərəncamı ilə Azərbaycan Respublikası Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədri, 1 noyabr 2019-cu ildə isə Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının rəhbəri təyin olunub. Növbəti kadr islahatı Azərqaz Tesisalat Birliyində aparılıb. Azərqaz Tesisalat Birliyinin baş direktoru Əkbər Hacıyev vəzifəsindən azad olunub. Onun yerinə Ruslan Əliyev təyin edilib. Azərqaz Tesisalat Birliyinin sədri dəyişdirilib. Məlumata görə Azərqaz Tesisalat Birliyinin baş direktoru Əkbər Hacıyev vəzifəsindən azad olunub. Dövlət Neft Şirkətinin prezidenti Rövnəq Abdullayevin digər sərəncamı ilə onun yerinə Azərqaz Tesisalat Birliyinin baş direktorunun müavini Ruslan Əliyev gətirilib. 82 yaşlı ombudsman Elmira Süleymanova da əmrini gözləyənlər siyasındadır, ancaq prezident onunla bağlı hələ ki bir qərar verməyib. Elmira Süleymanova isə sosial şəbəkələrdə yaşlı nəslin nümayəndəsi olduğu üçün onun da istefa verməsinin məqsədə uyğun hesab edilməsi ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Azərbaycanın insan hüquqları üzrə müvəkkili ombudsman Elmira Süleymanova sosial şəbəkədə yaşlı nəslin nümayəndəsi olduğu üçün onun da istefa verməsinin məqsədə uyğun hesab edilməsi ilə bağlı yayılan məlumatlara münasibət bildirib. Elmira Süleymanova işdən azad olması ilə bağlı Prezident İlham Əliyevin rəsmi qərarını gözlədiyini deyib. Stat: Sosial şəbəkələrdə mənim adımın hallandırılması başqa bir məsələdir. Mən bu haqda danışmaq istəmirəm, çünki görürəm ki, kimsə səmimi bir
bir söz deyəndə ona don geyindirirlər. Yaşlı şəxslərdən biri bu məsələ ilə bağlı danışanda rəsmi qərarı gözləyirəm, dedi. Mən bu yanaşmanı və fikri çox bəyəndim. Mən də qısa olaraq deyə bilərəm ki, cənab prezidentin rəsmi qərarını gözləyirəm. Statın sonu. AXÇP funksioneri Fuad Qəhrəmanlı dünən xırda xuliqanlıq etməkdə ittiham edilərək həbs olundu. Azərbaycan Xalq Cəbhəsi Partiyasının keçmiş sədr müavini Fuad Qəhrəmanlı həbs edilib. Fuad Qəhrəmanlı oktyabrın 31-də Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Xırda xuliqanlıqda təqsirləndirilən AXÇP funksioneri Nərimanov rayon məhkəməsinin qərarı ilə 15 sutka həbs edilib. Oktay Gülaliyev bugün neurocərrahiyyə xəstəxanasına köçürülüb. Köçürülmə hüquq müdafiəçisinin ailə üzvlərinin istəyi ilə baş verib. Hazırda Oktay Gülaliyevin vəziyyəti ağır sabit olaraq qalır. Səhiyyə Nazirliyi avtomobillə vurulan hüquq müdafiəçisi Oktay Gülaliyevin durumu ilə bağlı məlumat yayıb. Məlumatda deyilir. Noyabrın 1-də saat 12 radələrində Oktay Gülaliyevin ailə üzvləri xəstənin Respublika Neyrocərrahiyyə Xəstəxanasına keçirilməsini xahiş ediblər. City Hospitalda cərrahiyyə əməliyyatını icra edənlər Respublika Neyrocərrahiyyə Xəstəxanasının həkimləri olduğundan ailə üzvləri Gülaliyevin həmin həkimlərin nəzarəti altında olmasını istəyiblər. Bu səbəbdən də saat 14:35-də Oktay Gülaliyev City Hospitaldan Respublika Neyrocərrahiyyə Xəstəxanasının reanimasiya şöbəsinə köçürülüb. Hazırda xəstənin vəziyyəti ağır sabit olaraq qalır. Hal-hazırda Oktay Gülaliyevi neurocərrahiyyə klinikasına köçürürlər. Çünki ora məsləhət görür. Qeyd edək ki, oktyabrın 29-u saat 17:20 radələrində paytaxtın Nəsimi rayonu ərazisində 28 May küçəsi ilə Puşkin küçələrinin kəsişməsində taksi fəaliyyəti ilə məşğul olan sürücü Kənan Abdullayev idarə etdiyi Hyundai Accent markalı avtomobillə yolu keçən piyada hüquq müdafiəçisi Oktay Gülaliyevi vurub. Nəticədə ağır xəsarət alan hüquq müdafiəçisinin beyninə qan sızıb. Oktyabrın 30-da City Hospitalda Oktay Gülaliyev üzərində cərrahiyyə əməliyyatı keçirilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.